Azərbaycan dilinin müasir dil lüğəti 60 min, 70 min söz civarındadır. O günlərdə Nizami Cəfərov tədbirdə deyir ki, forumda deyir ki, biz dilçilərlə yığışdıq, gördük ki, orada 20 min dənə söz, heç kimə lazım deyil, lüğətdən 20 min dənə də sözü çıxartdıq, atdıq amara, çölə. Ola bilsin ki, bu sözlər dilçiyə lazım deyil, amma bəlkə başqa ixtisas sahibinə lazım imiş. Biz bir cəmiyyət bilməlidir ki, öz dilindən alimləri hansı sözləri çıxardı? Bu sözlər hanı? O sözlərin siyasi hardadır? Hansı sözləri çıxardım siz Azərbaycan dilindən? 20 min sözü çıxardıblar. Cəmaat, məsələn, ingilisdə bu günləri ən çox başqa dillərdən söz alan dil ingilis dilidir. Əgər alınma sözlər milli dilin başına fəlakət gətirsəydi, elə birinci ingilis dilinin başına fəlakət gələrdi də. Yəni, bütün dillər özün dünya mədəniyyətini açıq elan edib. Koreya dilindən də söz alır, Yapon dilindən də söz alır, nə bilim, fransızlar ərəb dilindən söz alır, ingilislər hansısa bir dəxli olmayan bir xalqın dilindən söz alır. Biz öz dilimizdən 20 min sözü çıxardıb atmışıq.